Qayıtda maşın radara düşüb. Maşın radara düşəndən sonra bir neçə dəfə ödəmişəm və yiyəsini tapa bilmirəm. Rusiyadadır, maşın havadadır. Maşın mənim adımdadır, daha doğrusu. Saatlı rayonu Yeni Novruzlu kənd sakini İbrahimov Vüqar bir müddət öncə adına olan minik avtomobilini satdığını, satdığı şəxs isə yarı pulu verdikdən sonra digər bir şəxsə sənədsiz sataraq ölkəni tərk etdiyini deyir. Dəfələrlə radar cərməsi ödəməyə məcbur qaldığını deyən kənd sakini nədənsə aidiyyəti orqanlara şikayət etsə də maşının tapıla bilmədiyini bildirir. Daha ətraflı şikayətçidən eşidək. Salam əleyküm. Mən İbrahimov Vüqar Əlabbasoğlu, Saatlı rayonu Yeni Novruzlu kənd sakini. Məqsədim ondan ibarətdir ki, mən dövləti qurumlara da sözüm. Deməyim ondan ibarətdir ki, 3 il bundan qabaq mən satdığım maşın Bakı şəhərinə maşın yarı pulu verilmişdi, yarı pulu verilməmişdi. Maşını oğlan satıb çıxıb gedib Rusiyaya Lənkəran şəhərinə. Lənkərandan Sumqayıt şəhərinə verilib sənədsiz. Və axırıncı dəfə Sumqayıtda maşın radara düşüb. Maşın radara düşəndən sonra bir neçə dəfə ödəmişəm və yiyəsini tapa bilmirəm. Rusiyadadır, maşın havadadır. Maşın mənim adımdadır, daha doğrusu. Qaldı ki, mən Bakı baş qayıya müraciət eləmək istəyirəm ki, xahiş edirəm. Bu dəfələrlə, 3 dəfə ərizə yazmışam, heç bir ərizəyə əhəmiyyət vermirlər. Yəni ki, bu maşının nömrəsi GPS-lədir. Dövlət istəsə bir dəqiqə ərzində o maşını tapa bilərlər. Maşın hal-hazırda bir dəqiqə Sumqayıt şəhərindədir. Və mənə məktub gəlib Sumqayıtdan ki, biz axtarırıq. Sumqayıt nə bu da şəhərdir ki, bunu axtarırlar, tapa bilmirlər. Və lazım olsa bunu konkret tapa bilərlər. Necə olur ki, bu biz bu ölkədə yaşayırıq, Azərbaycan vətəndaşıyıq. Hansı zamanada yaşayırıq? Bizdə hər bir şey var. Yəni günləri mən cinayət edeyim, sıraz gəlib qapımı kəsdirəcəklər, tutub aparacaqlar. Hansı zamanada yaşayırıq? Bütün texnika var, Allaha şükür bizdə. GPS ilə olan bir şeydir. Nömrələrə də quraşdırıb. Təzə nömrədir 57BH807 dövlət nömrə nişanlı, qaz 31 markalı 10. Deməyim ondan ibarət ki, xahiş edirəm aidiyyəti qurumlara mənə bir kömək edin, bu maşını konkret olaraq gəlsin Respublikanski qayıya, gəlim oradan maşınımı götürüm, gəlim. Hər dəqiqə başı radara salırlar, MMK salırlar, texsimotri yox, sığortası yox. Mən necə eləyim ki, bu maşını gətirim, qoyum qapıma. Ərizə yazmışam, bəli, başa düşürəm, stop qoyulub. Bugündən, bugündən belə ona heç bir radar gəlməyəcək. Prosta mən maşınımı geri qaytarıram. Bu qədər. Xahiş edirəm, bu işdə mənə köməklik görsədəsiniz. Çox sağ olun.